Salam, hər vaxtınız xeyir olsun. ALİDƏ tamaşaçıları da salamlayırıq. Bəli, biz Grand Agro In Vitro MMC-nin hazırda müəssisəsindəyik. Bəli, nəyə görə müəssisəsindəyik? Ona görə ki, ölkəmizdə ilk dəfə olaraq klonlaşdırma üsulu ilə, yəni virusdan azad tinkçilik sahələri yetişdirilir, tinklər yetişdirilir hazırda. Yəni ölkəmizdə bu bir ilkdir. Qeyd edim ki, əsas önəmli cəhəti ondan ibarətdir ki, burada yetişdirilən tinklər sağlamlığı eyni zamanda məhsuldarlığı ilə seçiləcək. Bu da ölkəmizin müxtəlif ərazilərində eyni zamanda ölkə xaricinə də istehsalatla bağlı və bitkiçiliyin inkişafı ilə bağlı çox önəmli töhfələri olacaq. Daha ətraflı məlumatı təbii ki, müəssisə haqqında burada işləyənlər, eyni zamanda hansı işlər görüləcək gələcəkdə məhdud məsuliyyətli cəmiyyətin icraçı direktoru Talih Zeynalov verəcək. Salam Talih müəllim. Xeyirli uğurlu olsun bir daha. Bizim üçün ətraflı məlumat verərdiniz. Nə qədər tink yetişdirilir? Ümumiyyətlə məhsuldarlıq nə qədər olacaq? Yəni nə qədər tinkin satışı nəzərdə tutulub? Hal-hazırda biz istixanalarımızdayıq. Bundan əvvəl laborator şəraitdə bitkilər klonlaşdırıldıqdan, çoxaldıqdan sonra adaptasiya üçün gördüyümüz istixanalarda adaptasiya prosesini keçirlər. İllik istehsal potensialımız təxminən 4 milyon müxtəlif calaqaltılar, 2 milyon tingdir və biz bu tingləri xüsusi sertifikatlı bitkilərdən çoxaldaraq hazırlayırıq. Bu sertifikatlı bitkilər hər bir şəraitə uyğunlaşdırılmış, Azərbaycanın, ölkəmizin və o cümlədən müasir tələblərə cavab verən istixanalarda yetişdirilən bitkilərdir və onlar hal-hazırda gördüyünüz kimi tam şəraitə hazır, artıq əkinə hazır vəziyyətdədir. Ümumiyyətlə qeyd edim ki, bu müəssisənin fəaliyyəti nəticəsində nə qədər insanımız işlə təmin olunacaq, gələcəkdə planlar nələrdir? Hal-hazırda müəssisəmizdə 104 işçi çalışır. Bunlardan 20-si laboratoriyada, 64-ü istixanalarda, qalan hissəsi isə administrativ bölmədə fəaliyyət göstərirlər. Hədəflərimiz hal-hazırda beynəlxalq bazarda, o cümlədən ölkəmizdə liderlərə çevrilməkdir. Məqsədimiz lider olmaqdır, təbii ki, bitkisilik sahəsi. Çox sağ olun, minnətdaram, təşəkkür edirəm. Bəli, qeyd edim ki, müəssisə 10 hektar ərazini əhatə edir və eyni zamanda burada istixanalarla bağlı bir neçə, yəni 3 istixana fəaliyyət göstərir. Bundan qarşıdakı istixanada daha balaca tinklər yetişdirilir. Hazırda da elə əməkdaşlar tinklərin sağlamlığını yoxlayır, eyni zamanda onların saxlanma şəraitini düzənləyirlər. Bax, elə kadrlardan da göstərək, xüsusi olaraq suvarma sistemləri qurulub, damcılı suvarma sistemi ilə. Qeyd edim ki, burada yetişdirilən bitkilər öz sağlamlığı ilə, virustan azad şəkildə və məhsuldarlığı ilə seçiləcək. Hələlik bizdən bu qədər, daha ətraflı məlumatları digər efirimizdə verməyə çalışacağıq. Buyurun, söz sizdədir, ALİDƏ.